Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 23A. Bugünkü dərsimizdə biz təşəhhüdü öyrənməyə davam edəcəyik. Dərsin sonunda isə Quranda təxminən 27.900 dəfə təkrarlanan 97 sözü öyrənmiş olacağıq. Keçən dərslərimizdə biz təşəhhüdün ət-təhiyyətü lillahi və səlavatü və tayyibət, dilin bütün ibadətləri Allahadır, bədənin bütün ibadətləri və sərvət sərf edilən bütün ibadətlər. Əssəlamu aleykə əyyuhən nəbiyyü və rəhmətullahi və bərəkətuhu. Salam olsun sənin üzərinə, ey Peyğəmbər, Allahın rəhməti və bərəkəti. Hissələrini öyrəndik. Bugün isə təşəhhüdün Əssəlamu aleynə və alə ibadilləhi salihin. Salam bizim üzərimizə və üzərinə Allahın qullarının salih olanlar. Hissəsini öyrənəcəyik. Yəni salam olsun bizim üzərimizə və Allahın salih qullarının üzərinə. Əssəlamu, bütün salamlar deməkdir. Aleynə, bizim üzərimizə. Aleyhi, aleyhim, aleykə, aleyyə, aleykum, aleynə. Və alə, və üzərinə. İbədilləh, Abdullah Allahın qulu deməkdir. Abd kəlməsinin cəmi ibəddir. Və beləcə ibədullah Allahın qulları deməkdir. Və alə ibədullah və Allahın qullarının üzərinə deməkdir. Əs-salihin, salih olanların. Salih, doğru, dürüst, imanlı insan deməkdir. Salih sözünün cəmi salihun və ya salihin sözləridir. Beləliklə, əs-salihin salih olanlar deməkdir. Bəs Allahın lütfünü qazananlar kimlərdir? Peyğəmbərlər, doğru kimsələr, şəhidlər, salihlər. Burada ilk öncə salam Peyğəmbərə, əssəlamu aleykə əyyuhən nəbiyyi, daha sonra bizlərə, əssəlamu aleynə və alə ibadilləhi salihin deyərək söyləndi. Burada biz peyğəmbərlər və salih adamlar arasında xatırlanmışıq və ümid edirik ki, Allah bizləri də onlar kimi salamatlıqla mükafatlandıracaq. Bu da Allah Rasulü sallallahu aleyhi və səlləmin bizə öyrətdiyi və bizi bu iki qrup insan arasında saxladığı qəbul olunmuş bir duadır. Və yadda saxlayın ki, Allah salih insanların etdiyi kimi yaxşı əməl işləyən və Allahdan rəhmət diləyənlərə qarşı mərhəmətlidir. Buradakı ən maraqlı məqam budur ki, əgər biz təxminən 1 milyard ibadət edən müsəlmanlar arasında olmaq istəyiriksə, o zaman gəlin dua edək ki, Allah bizi salih kimsələrdən etsin və biz də salih kimsə olmaq üçün əlimizdən gələni edək. Bu dərslik də bu qədər. Növbəti dərslər üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın. Və səlamu aleykum.